Hər vaxtınız xeyir. Azadlıq Radiosu TV kanalında Xəbər Ətər proqramıdır. Praqa studiyasında sizinlə mən, Vaqif Məmmədli, bugünkü xəbərlər. Bakının erməni-bolşevik işğalından azad edilməsindən 96 il ötür. Nuri Paşanın rəhbərlik etdiyi Qafqaz İslam Ordusu və Azərbaycan Korpusu 1918-ci il sentyabrın 15-də Bakıya daxil olaraq şəhəri erməni-bolşevik işğalından azad edib. Hazırda Şəhidlər Xiyabanında həmin döyüşlərdə həlak olan türk əsgərlərinin xatirəsinə abidə ucalır. Nüşabə Fətullayeva xəbər verir. Mürsəl Paşa Bakının qurtuluşundan sonraki bütün həyatın Mürsəl Bakı Paşa adı ilə yaşadı. 15 sentyabr Bakının işğaldan azad olunduğu gündür. 96 il bundan əvvəl 1918-ci il sentyabrın 15-də Nuru Paşanın rəhbərlik etdiyi Qafqaz İslam Ordusu və Azərbaycan Korpusu Bakıya daxil olaraq şəhəri erməni-bolşevik işğalından azad edib. Bununla da Azərbaycanın müstəqilliyi təmin olunub. Tarixçi alim Cəmil Həsənli 15 sentyabr 1918-ci ilin Azərbaycan tarixində önəmindən danışır. Cümhuriyyət elan edilsə də onun mərkəzi şəhəri, tək beyin mərkəzi deyil, iqtisadiyyat mərkəzi, mədəniyyət mərkəzi Bakı yadellilərin əlində idi. Və o dövrün dili ilə desək, Bakısız Azərbaycan başsız bir bədən kimi idi. Ona görə də Azərbaycanın bu baş kəndinin azad edilməsi uğrunda 1918-ci ilin iyun ayından etibarən bir ölüm dirim savaşı. Təkcə Bakıdan azadlığı uğrunda keçirilən hərbi əməliyyatlarda mindən çox türk əsgəri həlak olub. Bakıdakı Şəhidlər Xiyabanında məhz həmin türk əsgərlərinin xatirəsinə abidə ucaldılıb. Milli Şuru üzvləri 14 sentyabrda türk əsgər abidəsini ziyarət ediblər. Bu abidə yalnız burada candan keçmiş 1130 nəfər türk əsgər və subaylarının şərəfinə qoyulmuş abidədir. Bu abidə Azərbaycan qardaşlığının abidəsi və mən ürəkdən sizin hamınızı Bakının azad olunması münasibəti ilə bir daha təbrik edirəm və deyirəm ki, yaşasın Azərbaycan-Türkiyə qardaşlığı. 1918-ci ilin mayında Azərbaycan müstəqilliyini elan eləmişdi. Amma ölkə ərazisinin bir hissəsi, Bakı və ətraf rayonlar erməni-bolşevik işğal altındaydı. Məhz Azərbaycanın ərazi bütövlüyünü təmin etmək məqsədi ilə Osmanlı Türkiyəsi Nuri Paşanın komandanlığı ilə hərbi qüvvələrini Azərbaycana göndərib. İyunun 21-dən Azərbaycanın müstəqilliyi uğrunda mübarizə başlanıb. Göyçay, Qara Məryəm, Şamaxı və Bakıda döyüşlər olub. Nəhayət, sentyabrın 15-də türklər qarşısına qoyduğu missiyanı uğurla başa vurub. Bakı erməni-bolşevik işğalından azad olunub. Sentyabrın 15-də Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva Bakının Şağan qəsəbəsində tikilmiş 124 nömrəli orta məktəbin açılışında iştirak ediblər. Prezident 1560 yerlik məktəbdə yaradılan yeni şəraitlə tanış olub, yeni dərs ili münasibətilə şagird və müəllimləri təbrik edib. Qeyd edək ki, Azərbaycanda yeni dərs ili sentyabrın 15-dən başlanır. Bu il ölkədə 122 məktəb yenidən tikilib, 100-dən çox məktəb isə əsaslı təmir edilib. Yeni dərs ilində Azərbaycanda 139 mindən çox uşaq birinci sinifə gedir. Yeni dərs ilində hansı şeiri demisiniz? Müxbirimiz Turxan Kərimovun Bakı küçələrində keçirdiyi sorğuya baxaq. Gedin, oynayın, gedin. Rus sektoru ilə Наша Таня громко плачет, уронил у речку мячик, а он удивился. Я ердемеди. Любой беден. Шахта баба данный шумшек. Любой беден. Я ердемеди. Бизде первые чхартылар доска, бизде не билдиемиз он соуштылар. Вы не билдирдиз, не данышмысыз? Харифлари, сонра шей, не билдири онна. Хансы шей ердемисиз? Мен ялымды ди. Шахта баба данный шумшек. Я биразден о шей. Yadımdan çıxıb. Mən şeyini deyim, yax, deyim. Şeyini deyim. Deməmsən şeyini. Bəs, bəs, siz hansı şeyiniz? Mən deməmişəm. Soruşmuyum mənə şeyir. Bəs, baxalım, siz hansı şeyiniz 1 sentyabrda? 1 sentyabrda, ey hörmətli müəllim yadımdadır ki, o vaxt o şeyri demişdi. Sonra Əlif Baya ait yadımdadır, belə şeyirlər öyrətmişlərdir vaxtı ilə. Yəni, dərsiniz ey hörmətli müəllimin? Ey hörmətli müəllim, hər könüldə yerim var, hər kənddə, hər şəhərdə sənin meyvələrin var. Əkdiyin ağacların barı çiçəyi olmaz. Sənin qədər, bilməl, hə, dünyada sənin Allah. Qədər hörmətli elə bir şey. Axırı yadımda deyil. Düşdü, de. De.
Yo, dedi ki sabah öğreneceğim. Şehir müəllim, ey hürmetli müəllim şehrindeyim diyebilirim. Kardeşim zaten ne diyor, kırmızı zaten bağlıyordu burada, ne diyor onu, piyano riski bahset ediyorlar, ne diyor. Bağlıyordu burada, maşine bindirirdiler, emri. Ne diyor, Lenin'in yolunda, Stalin'in yolunda, o kadar yadına çıkıyor oğlanımız. O kadar manalar okuturdu. 23 Nisan neşet oluyor insan falan öyle yani. Bir de İstiklal Marşımız falan okunur. Ulu Önder anılır Atatürk. Çocuklara işte bir şeyler tebliğ edilir hani tavsiye niteliğinde. Güzel olur yani ilk gün ders de olmaz, tanışma merasimi olur. Öyle bitirilir yani. Bir tane yadıma geldi ki Heydər Əliyev hakkında şey savaşmışlar, onu da bilmemiştim. El bilir ki sen benimse. Biraz deyebilir. Yurdum, yuvam, məskənim sən, anan doğma vətənim sən, ayrılar mı könül candan, Azərbaycan, Azərbaycan. Vətən şehri demişim de balaca olanda. Deyebilirsin. Biraz. Deyəsə el bilir ki sən mənim sən, yurdum, yuvam, onu demişim, səhv eləmirəm sizə, yadımda deyir de 40 il keçib üstündən. Hansı şehir? Azərbaycan. Biraz deyebilirsin. İndi keçim etdiyi yadımdan çıxıb. Dərsə gedən bir uşaq buzlu su üstə, buz üstə qoçaq sürüşdü birdən birə dəzi üstə yeri. Ondan sonra bir də Azərbaycan, Səməd Vurğunun Azərbaycan. Avropa Şurası Parlament Asambleyasının prezidenti En Brazi sentyabrın 21-də Azərbaycanın rəsmi səfərə gəlir. Bu barədə Azadlıq Radiosuna Aşbadan məlumat verilib. Səfər sentyabrın 25-nədək davam edəcək. En Brasi Aşba Daimi Komitəsinin mayda Bakıda keçirilən iclasında da iştirak edib. Hazırda Avropa Şurasının Nazirlər Komitəsinə Azərbaycan sədrliyi edir. Azərbaycanda xarici QHT nümayəndəliklərinin fəaliyyəti ilə bağlı qaydalar sərtləşdirilir. Bu barədə Trend Agentliyi Milli Məclisə istinadla xəbər verir. Qanuna edilən düzəlişə əsasən indən belə istənilən xarici QHT-nin Azərbaycanda yalnız bir nümayəndəliyi ola biləcək və xarici QHT nümayəndəliyi müvafiq yerli icra orqanına hüquqi ünvanı, fəaliyyəti və rəhbərinin səlahiyyətləri barədə məlumat verməlidir. Ətraflı Azadlıq Radiosu AZ saytında. Sentyabrın 14-də bir neçə siyasi partiya və təşkilatın birləşdiyi Milli Şuranın növbəti toplantısı olub. İclasda şuraya yeni üzvlərin qəbulu və ölkədəki ictimai-siyasi vəziyyət müzakirə olunub. Nüşabə Fətullayeva xəbər verir. Azərbaycan, ey qəhrəman! Milli Şura növbəti sessiyasına başlayıb. Həmşəki kimi Azərbaycan himnini oxumaqla. Oxşarlıqlarla yanaşı fərqlər də var. Fərqli məkan getdikcə daralan iclas zalı. Milli Şuranın bugünkü sessiyasının gündəliyinə yeni üzvlərin qəbulu, ictimai-siyasi vəziyyətin müzakirəsi və Azərbaycan vətəndaşlarına Milli Şuranın müraciəti daxildir. Son həbs dalğasında Milli Şuranın 2 üzvü, daha 2 üzvü, bilirsiniz ki, Koordinasiya Mərkəzinin üzvü Leyla xanımın üzvü həbs edilir və Milli Şuranın üzvü Seymur Həzi həbs olunur. Bununla da məhbuslarımızın sayı 9 nəfərə çatır. Sessiyada Milli Şuranın 75 üzvündən 40 nəfər iştirak edir. Şuranın sədri Cəmil Həsənli məlumat verdi ki, sessiyaya qatılmayanlardan 15-nin üzürlüyü səbəbləri var. Belə ki, onlardan 6-sı xaricdə yaşayanlar, 9 nəfər isə həbsdə olanlardır. Cəmil Həsənli özəlliklə vurğuladı ki, təqib və təziklər olsa da Milli Şuraya üzv olmaq istəyənlərin sayı artır. Bugünkü iclasda Milli Şuraya daha 8 nəfər yeni üzv qəbul olundu. Onlar Naxçıvandakı hüquq müdafiəçisi Məlahət Nəsibova, kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmov, iqtisadçı ekspert Məhəmməd Talıplı, vəkil Fəxrəddin Mehdiyev, eləcə də Norveçdə yaşayan sabiq polkovnik İsa Sadıqov, Fransada yaşayan jurnalist Qənimət Zahid, Kiyevdə yaşayan Yalçın Qəhrəmanlı, Rusiyada yaşayan Araz Gündüz adı ilə sosial şəbəkələrdə tanınan Malik Rızayevdir. Rusiyanın Ukraynada elədiyi ilə Azərbaycan hökumətinin bizə qarşı elədiyi çox oxşardır. Bu günləri Azərbaycanın ən namuslu vətəndaşları həbsdədir. Yeni üzvlərin qəbulundan sonra iclas ictimai-siyasi proseslərin müzakirəsi ilə davam elədi. Heç bir normal dövlət öz istedadlı gənclərinə bu cür qəddarcasına münasibət bəsləyə bilməz. Bugün Rəşadətin, Rəşadın, Zaurun, Üzeyrin, İlkinin və o qəbildən olan bizim dostlarımızın
sözün tam mənasında millete xidmət etməyə böyük enerjisi ve potensialı var. Bunu işe salmak lazımdır. Ama bunun əvəzinə bu günləri həmin insanlar deməli həbs yerində saxlanılırlar. Rusiyanın o geniş agresiyası Ukraynaya neden ötürüdür? Bunu hamı başa düşür ki, Rusiyanın özündə dəyişikliklərin qarşısını almaqdan ötürür. Elə mi? İndi Azərbaycan hökuməti də onlar, oradakı hökumət öz hakimiyyətini qorumaqdan ötürü dövlətini böyük bir müharibəyə salır. 100 milyardları, bəlkə davam eləsə trilyonların itkisini göz önündə alır. Nədən ötürü? Kürsünü saxlamaqdan ötürü. Bax, onun biraz kiçik variantını, mini variantı Azərbaycanda həyata keçirilir. Deməli, Azərbaycandakı hökumət də bu məqamdan istifadə edib, vətəndaş cəmiyyətinə qarşı, müxalifətə qarşı, müstəqil düşünən insanlara qarşı bir savaş başladı. Yenə də görürlər ki, mənən uduzurlar, nalayiq hərəkətlər edirlər, vicdansız hərəkətlər edirlər. Amma yenə də özləri uduzurlar. Leyla xanımın o, belə deyək ki, fiziki cüssəsi balaca olsa da, bu günləri ona fürsət düşüb o bütün Azərbaycan xalqına mesaj verir ki, fiziki cüssə ilə deyil cəsarət. Baxın, görün o, zahirən, kiçik görünən o xanımın hansı böyük iradəsi var, gürovluqda hansı mübarizəni aparır, yenə də onunla bacara bilmirlər. İntiqam bəy, Azərbaycanın çox seçilmiş bir hüquqşünası, seçilmiş bir ziyalısı. Amma görün, nə qədər inanlı şəkildə mesajlar verir, nə qədər cəsarətli mesajlar verir, insanlarda rahatlıq yaradan mesajlar verir. Biz Seymur bəyin məhkəməyə gələn zaman dostlarına göndərdiyi təkcə o optimist mesaj özü nəyə desən dəyər bilir. İlkinin, əslində 20-dən biraz artıq yaşı olan, çox gənc bir gəncin həbsdə olmayan adamlara içərdən mesaj göndərməyi ki, bilsinlər ki, bura çox da təhlükəli, qorxulu bir yer deyil, heç kim buna görə narahat olmasın. Bütün bu mesajlar, mənim sahib tutara bilmədiyim, bütün bu optimist mesajların hamısı insanlarda o qorxunun möhkəmlənməsinə imkan verməyib. Sonda Milli Şuranın vətəndaşlara müraciəti qəbul olundu. Müraciətdə vətəndaşlara siyasi proseslər haqda geniş məlumat verilir və onlardan fəal vətəndaş mövqeyi göstərmələri rica olunur. Ziyalılar Birliyi ofisindən çıxarılıb bunu Azadlıq Radiosuna Birliyin sədri Eldəniz Quliyev deyib. Bu Azadlıq Radiosuna müsahibəsində bunun siyasi fəaliyyəti və Milli Şuranın toplantılarına ev sahibliyi eləməsi ilə bağlı olduğunu deyib. Səhərdir biri mənzilin sahibinə tapşırıq verirlər, təzik edirlər ki, nəyin bahasını olursa olsun bunu çıxardır. Ziyalılar Birliyi bu ofisdə kilid yerləşirdi. Nə icarəçinin, nə də icarədarın bir-birindən narazılıqları yox idi. Dünən əşyalarımızı yığışdırmaq məcburiyyətində. İndi Azərbaycan Ziyalılar Birliyi dövlət qeydiyyatından keçmiş, mən bunu vurguluyorum, Ədliyyə Nazirliyinin dövlət qeydiyyatından keçmiş. Belə bir milli mənəvi dəyərlər maarifçiliyi bildiyi, bildiyi ofisiz fəaliyyəti göstərəcək. Görək, hər halda axtarışı çıxır. Ziyalılar Birliyinin əsas məqsədi mədəni irsin təbliğidir. Birliyin sədri Eldəniz Quliyev deyir ki, Ziyalılar Birliyinin yerləşdiyi mənzilin sahibi ilə icarə müqavilələri və digər bütün sənədləri qaydasında olub. Milli Şuranın sessiyası orada keçiriləndən və Daxili İşlər Naziri Ramil Subovun Eldəniz Quliyevə qarşı qaldırdığı iddiadan sonra ev sahibi ilə aralarında problem yaranıb. Daha doğrusu, mənzilin sahibi ondan ofisi tərk eləməyə xahiş edib. Bədəni formada xahiş elədi ki, mən buranın boşaldım. Son məhkəmə qərarı mənim ölkəni tərk etməyimlə bağlı əsadəsi təmir olundu, daxili işlər naziri. Bundan sonra ofisin sahibi qəti şəkildə qoydu ki, siz təcili surətdə bura tərk edin. Eldəniz Quliyev hesab edir ki, ona qarşı başlanan məhkəmə iddiası ofisindən çıxarılması onun siyasi fəaliyyətinə, eləcə də Milli Şuranın toplantılarına ev sahibliyi etməsinə görədir. Yəqin ki, Milli Şuranın nüfuzu bunları qorxuya salıb. O da deyim ki, son zamandan Milli Şuranın iclası mənim ofisimdə keçirilirdi. Yəqin ki, görürsünüz, Xalq Cəbhəsi Partiyasının ofisini partlatdılar. Ondan sonra biz Hacı Rövşənin ofisində keçirildi. O ofisi əlindən aldılar.
Daha sonra Leyla Yunus'un ofisinde keçirmeye başladık öz iclaslarımızı. Leyla Yunus hapse olundu. Növbəti mən idim və biz həmişə bunu zarafatla deyirdik ki, nə isə olmalıdır. Eldəniz Quliyev həm də Ziyallar Forumunun və Milli Şuranın üzvüdür. Ramil Usubov polisi təhqir etmək və böhtan atmaq maddələri ilə onu məhkəməyə verib. Sentyabrın 10-da Nəsim rayon məhkəməsi onun ölkədən çıxmaması ilə bağlı xüsusi ittiham qaydasında qərar çıxarıb. Oda teatrda yerləşdiyi binadan çıxarılıb, teatrın rəhbəri jurnalist Elmin Bədəlov deyib ki, sentyabrın 12-sində işə gələndə qıfılın dəyişdirildiyini görüblər. Kiraya verilən yerin sahibi Fərat Məmmədli isə Azadlıq Radiosuna deyir ki, bununla bağlı ona polisdən heç bir təzyiq olmayıb. Əksinə, polisi öz axtarırmış ki, məsələni yoluna qoysun. Abbas Əlinin reportajına baxaq. Şimdi elə gəlib gedirəm bağlıdır. Artıq 3 gündür. Sentyabrın 12-sindən Oda teatrının yerləşdiyi məkanın darvazası bağlıdır. Teatrın aktyoru Elmin günlərdir qapıda qaldıqlarını deyir. Gördüyünüz kimi qapımda döydüm, içəridə heç kim yoxdur. Yer-yəsi də hər gün, yəni belə deyir ki, bizim veşlərimiz içəridə qaldı. Mən gəlib gedirəm, qapı bağlıdır. Bütün açarı dəyişibdir ki, yəni biz içəri daxil ola bilmirik. Bizim hər şeyimiz, yəni qrimlər, tamaşaya rekvizitlərdir, bütün əşyalarımız hamısı qaldı içəridə. Bir gecənin içində qapının qıfılı dəyişdirilib. Darvazada və həyətin divarlarındakı qrafitlər pozulub. İcarəyə götürdükləri məkanın sahibi binadan çıxmaqlarını tələb edir. Səbəb də ki, yəni elə bir tutarlı bir səbəbi yoxdur. Dedikləri də budur ki, mənə demişdi ki, mənə polis zəng vurdu, bildirdi ki, bəs onlar müxalifətçidirlər, əxlaqsız şəkillər çəkdiriblər. Biz, halbuki bizim nude fotosesiyamız olmuşdu, ona deyir ki, şəkil çəkdirmək əxlaqsızlıqdır. Yəni belə bir tonda, yəni bizi buradan çıxarmağa əsas axtarırlar. Amma halbuki yəni foto hər yerdə var. Biz müxalifətçi deyilik, biz teatrıq və mənim heç bir yəni partiya mənsubiyyətim yoxdur. Eyni zamanda da aktyorların və burada işləyənlərin. Məkanın sahibi isə qonşulardan şikayət gəldiyini, nə onun polisə, nə də polisin ona müraciət etdiyini deyir. Mən kiməm ki, mən onların teatrını bağlayım? Qonşu kim onların teatrını bağlayır? Mən onlara deyirəm, yer mənimdir. Ay balam, istəmirəm də siz burada olasınız. Siz məni badvadit elədiniz, siz məni biyabır elədiniz, istəmirəm də. Mənim 25 yaşım yoxdur ki, mən də şortu giyim, şüm onlarla lüt tamaşa eləyim. Onlar lüt çılpaq aktris axtarırlar ki, çılpaq tamaşa eləsinlər. Mən onu qabul eləyə bilmirəm. Mənə heç kimin nədə zəng eləməyib. Siz telefonla spikət qanı çağırdım bir ayın. Göstərim bir nə polis nömrəsi var ya yoxdur. Qonşulardan narazılığını dilə gətirənlər var. Amma onlar vurğuluyur ki, bu məhlədən polisə şikayət getməyib. Gecə saat 2-də sünkilər içkili olublar. Elə bir söhbət, nəsə oyun çıxardırlar. Səhərə kimi səsləri götürüb. Şikayət ondan başlayıb. Sizin bir narahatçılığınız var şəxsən? Mənim heç bir narahatçılığım yoxdur. Yəni, cəmatı narahat eləməyəndən sonra mənə kimə nə ilə lazımdır? Heç bir şey yox. Elmin Bədəlov, Nəsimi rayon polis idarəsinin teatra qarşı qərəzli münasibətdə olduğunu deyir. Artıq o, bu məsələ ilə bağlı Daxili İşlər Naziri Ramil Usubova müraciət ünvanlayıb. Və biz bu barədə mən müraciət eləmişəm nazirə, rəsmi müraciət eləmişəm, onunla görüş istəyirik ki, bütün yəni olanların hamısını danışaq və müzakirə eləyək və bu məsələni həll eləsin və polisin teatra təzyiqinin qarşısını alması üçün mən bu müraciəti göndərmişəm. Oda teatrı onlara deyən ziyana görə məhkəmə işi başlatmaq fikrindədir. Ev sahibi görüşüb razılığa gəlməyi təklif edir. Daxili İşlər Nazirliyinə göndərilən müraciətin cavabı hələ sual altındadır. Azallı Radiosu məsələni diqqətə saxlayacaq. İngiltərənin Manchester United klubu Bakıda futbol məktəbi açır. Layihə AFFA və Baxi ilə birlikdə reallaşdırılır. Bu, İngiltərə klubunun tarixdə hər hansı milli federasiya ilə qurduğu ilk iş birliyidir. United qrupunun icraçı direktoru Richard Arnold Azərbaycanı çiçəklənən futbol ölkəsi adlandırıb. AFFA prezidenti Rövnək Abdullayev isə bunun Azərbaycanın futbol tarixində həll edici hadisə olduğunu bildirib. Sən kimsən mənim haqqımı yeyirsən? Я смотрел, смотрите на него, снимайте его, не
Benim ailem o. Abi de siz kimsiniz? Bunlar kimdi? Ayaklarına yapma. Aç aç ayaklarına. Aç aç ayaklarına. Ayaklarına aç. Askerler biz ölmesin. Vatan malına dönmesin. Adın nedir? Adın ne? Reşadet 8 yıl. Üzeyir Mehmetli 7 yıl. İlçin Üstemzade 8 yıl. Zavuk 8 yıl. Çoğu çıkırırlar. Alttan götür. Neye göre saklıyorsunuz? Sentyabrın 15-də Ukraynanın qərbində 15 dövlətin iştirakı ilə hərbi təlimlər başlanıb. Bu təlimlərə ABŞ-dan 200 əsgər qatılacaq. Pentagon hesab edir ki, bu təlimlər ABŞ, Ukrayna və digər iştirakçı ölkələr arasında əməkdaşlığı gücləndirəcək. Ukraynanın Müdafiə Nazirliyi isə bəyan edib ki, Rusiya pərəst separatçılarla mübarizə aparmaq üçün və Putini dayandırmaq üçün bəzi NATO ölkələri Ukraynaya silah verib. Məlumatlara görə, ötən bazar Donetsk şəhəri istiqamətində separatçılarla Ukrayna ordusu arasında atışma olub. Tərəflər sentyabrın 5-də Minskdə atəşin dayandırılması ilə bağlı razılıq əldə etsələr də atəşkəs rejimi ara sıra pozulur. Bu saat olan xəbərlər bu qədər. Xəbərləri mən çatdırdım. Vaqif Məmmədli Azadlıq Radiosu az saytında hər gün yeni xəbərlərlə tanış ola bilərsiniz. Saytımıza mobil telefonla da baxmaq olar. Bundan başqa bizi Facebook və Twitterdə izləmək olar. YouTube portalında isə videolarımıza baxa bilərsiniz. Sadəcə Azadlıq Radiosu yazmaqla bizim bütün sosial şəbəkələrdəki səhifələrimizə girə bilərsiniz. Azadlıqda qalın.